Bir çox triptiklərdə olduğu kimi tamaşaçılar qapalı triptikin xaricini həftə içi görə bilirdilər. Bayram günlərində və ya həftə sonlarında rəsm açılırdı. Dünyamızın kifayət qədər sadə ifadələrindən qeyri-müəyyənliyin və cəhənnəm dəhşətinin parlaq rəngli səhnəsinə keçərdiniz. Hər qanatda bir müqəddəs görürük. Onlar qrizaylı ilə boz tonlarda boyanmışdır. Bu rəngarəng mənzərəyə açıldığında həqiqətən heyrətamiz olur. Qrizaylı ilə xarici görünüşünü rəngləmək ideyası kilsənin xarici görünüşünü daşı təqlid etmək məqsədi daşıyırdı. Amma burada rəssam əvvəlki ənənədən xeyli kənara çıxıb. O əslində nişlər və heykəllər deyil. Həqiqi insanları, şəhəri və mənzərəni çəkir. Bir tərəfdə Qrizaylı, şimalda isə Gent şəhəri ilə əlaqələndirilən müqəddəs bavonu görürük. Onun Flamand şəhərinin mənzərəsinə baxan qapı aralığından xəstələrə və kasıblara sədəqə paylamağı təsvir olunmuşdur. Şəhər mənzərəsinin gözəl detallarını göstərir. Gəlin o biri tərəfə keçək və müqəddəs Ceymsə baxaq. Onun pisliyin hər növ ifadəsini açdığını görə bilərsiniz. Lakin onun inancı onu qoruyub saxlayıb. Həmçinin bu həc ziyarəti ilə bağlı idi. Bir çox orta əsr möminləri onun həc yolunu izləyəcəklər. Bu qanadlar bizə böyük triptikin himayədarı haqqında ipucu verə bilərdi. Lakin təəssüf ki, onlar boşdur. Səbəbini bilmirik, amma bəzi incəsənət tarixçiləri donorun iş bitməmiş ölmüş ola biləcəyini ehtimal edirlər. İçəriyə baxaq. Təsvir sol qanaddan başlayaraq bir növ hekayə kimi açılır. Cənnətdə Tanrını görürük. O buludlarla əhatə olunmuş bir növ parlaq örtüyün daxilindədir. Amma diqqətlə baxanda, sanki bir-biri ilə vuruşan yüzlərlə, bəlkə də minlərlə mələk olduğunu görürsünüz. Bu isyankar mələklərin məğlubiyyətidir. Bu şeytən Lüsiferin rəhbərlik etdiyi mələklərin üsyanıdır. Onlar cənnətdən qovulub, cəhənnəmə gedəcəklər. Panelin ən aşağı hissəsində Tanrının Adəm və Həvvanın yanından qovduğunu görə bilərik. Bu Adəm və Həvvanın yaradılışının son hissəsidir. Bundan yuxarıda bir günah təsvir olunub. Ön planda bir hüzur hissi var. Ancaq Tanrının qanununa qarşı gəlmə aktı mühüm qırılma nöqtəsidir. Çünki bu ilkin günahdan başqa yaxşı yaşamaq əvəzinə bir heyvanını yaşamaq üçün digərini yeməsidir. Burada Adəm və Həvvanı cənnətdən qovan və onları digər dünyaya göndərən intiqam mələyi var. Başımızda Tanrı və üsyançı mələklərin məğlubiyyəti ilə başlayan, ilk baş verən hadisə ilə bağlı irəliləmə var. Sonra aşağıya Həvvanın yaradılışına, daha sonra onun yuxarısındakı günaha və ondan yuxarıda isə Adəm və Həvvanın cənnətdən qovulması təsvirinə gəlirik. Təbii ki, bu ilkin günahın mənşəyidir. Adəm və Həvvanın cənnətdən qovulmasından sonra insanlar günahla, imtihanla və ölümlə tanış oldu. Bu hekayələr bir-birini əks etdirir. Lucifer Tanrıya itaət etmir. Adəm və Həvva da Tanrıya itaət etmirdi. Bu da Lucifer'in cənnətdən qovulmasının səbəbi olmuşdu. Burada cənnətdən qovulan bir adam var. Xəyali və dünyavi fikirlər arasında paralellik var. Bosqu həqiqətən maraqlandıran günahın mükafatı idi. Bosq hətta öz dövründə də məşhur idi. Bu dərin pisimiz fəlsəfəni dünyanın günahlarını nəzərə alsaq, xilas olma ehtimalı varmı? Ancaq belə görünmür. Gəlin onun təklif etdiyi dəlillərə nəzər salaq. Mərkəzi panelə keçək. Yuxarıda hakim kimi fəaliyyət göstərən İsa'nı görürük. Burada zamanın sonunu xəbər verən uzun qızıl şeypurlu mələklər təsvir olunub. Onun altında mərkəzi panelin çox hissəsini tutan əraf, yəni cəhənnəmin kənarları var. Bu, bosqun bəşəriyyətin əbədi olaraq cəhənnəmdə qalmasına səbəb olan 7 ölümcül günahın təsvirinin birləşdirdiyi bir səhnədir. Bu, 3-2 hissəsinin işkəncələrlə və insanların bir-birinə qarşı törətdiyi dəhşətli cinayətlərlə dolu olan, lakin inanılmaz dərəcədə fantastik şeytanlar və canlılar tərəfindən canlandırılan bir rəsimdir. Burada gördüyümüz cəzalar müəyyən cinayətlərə görə verilmişdir. Cəzalar birbaşa cinayətlərlə bağlıdır. Gəlin bir neçə detala nəzər salaq. Sol tərəfdə mehmanxanaya bənzəyən bir şey görürük. Damda baş verən hər şeydən xəbərsiz görünən bir fiqur var. O sanki podiumda gəzir, amma onu əhatə edən iyrənc bir böcək var. Onu iyrənc bir əjdaha idarə edir. Bir növ cəhənnəm evinə aparır. Hamısı digər iblisin çaldığı udu ilə müşahidə olunur. Arxada cin tərəfindən çalınan bir düdük var. Burada düdük cinin burnunun uzantısı kimi görünür. Bosq musiqidən günahkarlıq üçün bir vasitə kimi istifadə edir.
Bu bir növ zövq alma əlamətidir. Qürur və ya göstəriş ifadəsinin altında acgözlük günahları var. Olduqca kilolu bir adamın üzərinə şeytanlar tərəfindən zəbt olunduğu üçün zırhla maya töküldüyünü görürsünüz. Bu çox da xoş bir maya deyil. Əgər çəlləkdən biraz yuxarıya baxsanız, arxa tərəfi darvazalı pəncərədən görünən şeytanın nəcisi olan bir sifon olduğunu görə bilərsiniz. Bunun altında böyük bir şeytanlı balığın digərini yediyini görürsünüz. Bu, şimal atalar sözünə istinaddır. Yəni, böyük balıq həmişə kiçiyi yeyir. Bizdən daha kiçik, daha zəif və daha az gücü olanlardan faydalanmağımız təsvir olunub. Bunun sağında mehmanxananın içərisində bir sıra asılmış fiqurları, aşağıda isə qaynayan bir neçə fiqurları olan böyük qazan görə bilərik. Onların pullarını ərimiş metal içində qaynatdığını bilirik. Bu xəsislik vacgözlüyün günahıdır. Burada ağrı və əzabın sonsuz təsvirləri var. İnsanların şeytani qurbağalar tərəfindən qovrulduğunu və ya qızardıldığını görürsən. Bir nümunədə bədənin parçalarının olduğu bir qızartma tavası təsvir edilib. Qurbağaya bənzəyən fiqur yanında olan iki yumurtanı götürüb, onları da tavaya atmağa hazır kimi görünür. Ləzzətli bir yemək edir. Burada narahat edən şeyin insanlara işgəncə verən şeytan fiqurların sadəliyi olduğunu düşünürəm. Normal, gündəlik fəaliyyətmiş kimi düşündükləri fəaliyyətlərinə, qızartmağa, bişirməyə və işgəncə etməyə davam edirlər. Bizi cəhənnəmin sonsuz olduğunu xatırladırlar. Böyük panelin ortasında qəzəb günahını görə bilərsiniz. Xüsusilə qorxunc olan üç cəngavər ilə təmsil olunur. Ortada dəbilqəsinin üstündə kəsilmiş, kör başı olan cəngavər var. Bunun altında korrupsiya görüntülərini görə bilərik. Ön planda səpələnmiş, eybəcər hala salınmış, oxlarla vurulmuş cəsədlərin şəkilləri təsvir olunub. Cəsədlər müxtəlif yollarla kəsilib, yaralanıb. Bütün bunlar əlbəttə ki, sağ panelə cəhənnəmə aparan yoldur. Bütövlükdə triptik haqqında düşünəndə, yuxarı solda tanrını, aşağı sağda isə diaqonal olaraq şeytanı görürük. Lucifer burada günahkar olduğu aşkar edilmiş ruhlar haqqında bir növ istehzalı mühakimə yürüdür. Burada həyatda törətdikləri cinayətlərə görə dəhşətli cəzalar çəkirlər. Qapının ağzında son hökmün təsvirlərində fiqurları işgəncə verən qurbangahların şəkillərini, sonra yuxarıda fəryad edən, ağlayan, qollarını yelləyən cəhənnəmdə lənətlənmişləri görə bilərsiniz. Bu görüntüdən yuxarı qalxdıqda gördüyümüz cəhənnəm şəhərini dolduracaq. Ora od və kükürt diyarıdır. Bu xaraba şəhərlər tamamilə baxımsız yerlərdir. Ən dəhşətli apokaliptik səhnədir. Bu, fəzilətli bir həyat yaşamaq istəyinə sövq edir.